Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Xaləddin İskəndərov Binəqədi rayon icra hakimiyyəti vəzifəsindən getdi. Xaləddin Şahmaroğlu İskəndərov Bakı şəhər Binəqədi rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. APA-nın məlumatına görə bu barədə Prezident İlham Əliyev müvafiq sərəncam imzalayıb. AzTV-nin rəhbərinin bacısı oğlu suiqəst hadisəsinə görə dindirilib. Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri Arif Aluşanova öldürməyə cəhddə və külli miqdarda pulunu ələ keçirməkdə ittiham edilənlərin növbəti məhkəməsi baş tutub. İşə Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədirliyi ilə baxılıb. Təqsirləndirilənlər Şücayət Əkbərov, Qoçəli Cəbiyev, Zöhrab Şirinov və Akşin Hüseynovdur. Məhkəmədə təqsirləndirilən Akşin Hüseynov ifadə verib, o, digər təqsirləndirilən 3 şəxsin telefon danışıqlarının çıxarılmasını istəyib. Onlar mənim ifadəmin dəyişdirilməsini tələb edirlər, mənə qarşı təzyiq edib hədələyirlər. Onlar qohumlarımın üstünə adam göndəriblər ki, ifadəmi dəyişim deyə Akşin Hüseynov ifadəsində bildirib. Bakının mərkəzində qədim binalardan birinin eyvanı uçub. Bakının mərkəzində binanın eyvanı uçub. Hadisə paytaxtın Məmməd Əmin Rəsulzadə küçəsi 8 ünvanındakı binada baş verib. Belə ki, binanın 3-cü mərtəbəsində yerləşən mənzillərdən birinin eyvanı uçub. Eyvan yararsız vəziyyətə düşüb. Hadisə nəticəsində xəsarət alanların olmadığı bildirilir. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən faktı təsdiqləyərək həmin ünvandakı qəza ilə bağlı məlumat daxil olduğu bildirilib. Yol polisi onları çəkən sürücülərə xəbərdarlıq edir. Cərimələnə bilərsiniz. Daxili İşlər Nazirliyi Baş Dövlət Yol Polisi İdarəsi yol hərəkəti qaydalarını pozan, yol polisi tərəfindən saxlandıqda tabesizlik göstərən və onların videosunu çəkərək sosial şəbəkələrdə yayan bəzi sürücülərə xəbərdarlıq edib. Məlumatda deyilir ki, son vaxtlar yol polisi əməkdaşları tərəfindən saxlanılan bəzi sürücülər bilərəkdən inspektorlara qarşı qərəzli hərəkətlər göstərərək tabesizliyi nümayiş etdirirlər. Onlar bu cür vəziyyətləri avtomobildə quraşdırılmış video qeydiyyat cihazı vasitəsilə qeydə alaraq sosial şəbəkələrdə yayır və özlərini haqlı çıxartmağa çalışırlar. Bəziləri isə həmin videolarda yol polisinə qarşı tabesizlik göstərməsini, cərimə yazılmadan yola davam etməsini qəhrəmanlıq kimi qələmə verməyə çalışırlar. Günün sonuncu xəbərini diqqətinizə çatdırırıq. Bakının Nəsimi rayonunda yol çöktü. Bakının Nəsimi rayonunun Həsən Əliyev küçəsində avtomobil yolunda asfalt çöküb. Həmin ərazi bir neçə gün öncə çökmüş və təmir olunmuşdu. Ancaq bir neçə saat əvvəl yolda yenidən çöküntü meydana gəlib. Hadisə yerinə Dövlət Avtomobil Yolları Agentliyinin əməkdaşları cəlb olunub. Hazırda bu istiqamətdə nəqliyyatın hərəkəti məhdudlaşdırılıb, tıxac müşahidə olunur. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.